Salam, sabahınız xeyir olsun, hörmətli tamaşaçılarımız. Baku TV-də xəbər vaxtıdır, günün ilk buraxılışı efirdədir. Fazil Mustafaya qarşı sui-qəsdə təqsirləndirilən şəxslərin növbəti məhkəməsi keçirilib. Təfərrüat bir qədər sonra başlayırıq anonslardan. Ceyhun Bayramov Almaniyalı həmkarı Annalena Baerbock-la telefonla danışdı. Tərəflər hansı məsələləri müzakirə etdi? Daha 125 nəfərdən ibarət 32 ailə Şuşaya yola salındı. Qarabağa böyük qayıdış davam edir. Kəndimizin hər tərəfindən, sağından və solundan coğaz sayı və bağını sayı axırdı. O kəndi unutmaq olardım heç. Qazaxın geri qaytarılan kəndlərinin sakinləri sevinclərini Baku TV ilə bölüşdü. İndi isə təfərrüatı ilə Xarici İşlər Naziri Ceyhun Bayramovla Almaniyalı həmkarı Annalena Baerbock arasında telefon danışığı olub. Tərəflər Azərbaycan-Almaniya iki tərəfli münasibətlərinin cari vəziyyəti və perspektivləri, regionda mövcud vəziyyət, habelə Azərbaycan və Ermənistan arasında sülh prosesini müzakirə ediblər. Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramovla Almaniyanın Xarici İşlər Naziri Annalena Baerbock arasında telefon danışığı olub. Bu barədə Xarici İşlər Naziri ilə məlumat verilib. Telefon danışığı zamanı 10-11 may tarixlərində Almatı şəhərində Azərbaycan və Ermənistan Xarici İşlər Nazirləri arasında keçirilmiş görüş barədə qarşı tərəfə ətraflı məlumat verilib. Ümumilikdə sülh prosesi çərçivəsində fikir ayrılıqları olan məsələlər nəzərdən keçirilib, danışıqların davam etdirilməsinin zəruriliyi vurğulanıb. Son zamanlar Azərbaycanla Ermənistan arasında baş tutan razılaşmalar və etimad quruculuğu tədbirləri, xüsusilə də delimitasiya komissiyaları tərəfindən əldə edilmiş razılığa əsasən, Azərbaycana məxsus 4 kəndin geri qaytarılması və sərhəddin bir hissəsinin delimitasiya olunması sülh prosesi çərçivəsində əhəmiyyətli tədbirlər kimi qeyd edilib. Telefon danışığı zamanı ölkəmizin COP29-a ev sahibliyi çərçivəsində Petersburg iqlim dialoqu formatında Azərbaycan və Almaniyanın həmsədriyi ilə tədbirin əhəmiyyəti vurğulanıb, bundan sonra da iki ölkə arasında COP29 çərçivəsində əməkdaşlığın vacib olduğu bildirilib. Bir neçə gün öncə İran prezidentinin düşdüyü helikopter qəzasından sonra hadisə yerinin tapılmasında Akıncının böyük rol olduğu barədə məlumat vermişdik. Amma İran rəsmiləri bununla razılaşmır, hətta rəsmi Ankaranın bu yardımını görməzdən gəlirlər. Türkiyənin Nəqliyyat Nazirinin rəsmi Tehrana cavabı var. Türkiyənin pilotsuz uçuş aparatı tərəfindən İranın qəzaya uğrayan helikopterinin qalıqlarının tapılması əməliyyatını onlayn şəkildə bütün dünya saniyə-saniyə izlədi. Bu sözləri Türkiyənin Nəqliyyat Naziri Əbdülqadir Uraloğlu ölkə mətbuatına İran rəsmilərinin qəzaya düşmüş helikopterin tapılmasında Türkiyənin rolu olmayıb açıqlamasına cavabında deyib. O həmçinin bu məsələ ilə bağlı İran hakimiyyəti ilə mübahisəyə girişməyəcəyik. Qonşuluq borcumuzu yerinə yetirmişik, deyə vurğulayıb. Xatırladıq ki, bir neçə gün əvvəl İran rəsmiləri açıqlama verərək, Prezident rəisinin qəzaya uğrayan helikopterinin qalıqlarının tapılmasında Türkiyənin rolunun olmadığını bildiriblər. Türkiyə isə qeyd edir ki, helikopterin düşdüyü yerin koordinatlarını İran tərəfə onlar verib. Şuşa şəhərinə növbəti köç kərvanı yola salınıb. Ölkənin müxtəlif ərazilərində yataqxana, sanatoriya, pioner düşərgəsi, yarımçıq tikililər və inzibati binalarda müvəqqəti məskunlaşmış ailələrdən ibarət köç kərvanı Bakı şəhərinin Qaradağ rayonundan yola salınıb. Bu mərhələdə Şuşa şəhərinə 32 ailə, yəni 125 nəfər köçürülüb. Xatırladaq ki, indiyə də Şuşa şəhərində 90 ailənin, yəni 349 nəfərin daimi məskunlaşması təmin edilib. Davam edirik. Regionda yaranan yeni reallıqlar fonunda Azərbaycan diktə edən tərəf kimi öz sözünü bir daha dedi. Delimitasiya prosesi çərçivəsində bir qarış torpağımızın belə Ermənistana verilməməsi vətən müharibəsi və antiterror tədbirlərindəki qələbəmizin davamı oldu. Artıq Azərbaycan sərhədçiləri Qazaxın azad edilmiş 4 kəndini nəzarətə götürüb. Geri qaytarılan Bağanıs Ayrım və aşağı Əskipara kənd sakinləri sevinclərini bölüşüb. İzləyək. Nənənin yaşı çoxdur, qalağın dülü. Yəni 90 var mı? 90, 103. İndi də biz gedə bilirik önümüzə. Təkən eləcə olsun, varaq gedək. Heç şey istəmirəm. Elə
ismi, torpağımı istəyirəm, yerimi. Çatdan çıxanda 15 yaşımız var idi. Bunu səbirsizliklə gözləyirdik. Elimizə, obamıza qayıtmağı bizə nəsib oldu. Çox sevinirik. Ayın 15-dən gözləyirdik bu hissləri. İnşallah tezliklə kəndimizə qayıdarıq. Allah şəhidlərimizə də rəhmət eləsin. Səbirsizliklə getməliyik? Əlbəttə ki, bunu bu dəqiqə bu yağışda edərəm. Birinci qəbirstanlığa getməliyik. Orada şəhidlərimiz də var, orada döyüşdüyümüz yerlər var. Hamısına bir-bir baş çəkməliyik. Hər kəs sevinir ki, 32 rəhasətə son qoyulur. Artıq biz demək olar ki, yollarımız açılıb, orada minadan təmizləmə işləri gedir. Tezliklə yəqin ki, öz doğma torpağımıza qoşulacaq. O qədər sevinirik ki, bütün hamı, böyüklü, kiçikli hamı sevinir ki, kəndimizə gedəcək. Dağlarda böyümüşəm, valla fəxr edirəm ki, biz qayıdacaq, yenə o dağlara gedəcək. Hansı əraziləri yadınızdadır? Har idim, Arançı, Battaxlı, Şəmşabad, Sarı Yoxuş, Daşlı Yoxuş. Çox sevinirik ki, kəndimiz qayıdıb, döyüşsüz, müharibəsiz, şəhid vermədən. Bu bizi çox sevindirir. Bizdə cür bulaq var idi Qazancı dağında. Çox buz kimi suyu. Bir dərədə 7 bulaq. Əlbəttə ki, bu heç bir yerdə olmayan bir şeylər. Bu hamısından ötür burnumuzun görünür. Bizim kəndimiz dünyada analoğu olmayan bir kənd idi. Ona görə ki, bizim kəndimizin hər tərəfindən, sağından və solundan Coğaz çayı və Bağının çayı axırdı. O kəndi unutmaq olardımı heç? Ona görə də bu gün hamı ayaq üstə kəndə qayıtmaq o günü gözləyir səbirsizliklə. Təbiəti, o kəndin bulaqları, o kəndin meşələri. İnan Allaha, adam az qalıyor ki, bu saat gedə o çaylarda gəzə, o bulaqlardan su içə, o çöllərində gəzə, güldən, çiçəkdən dərə gətirə bil, elinə, o boyla şənlənə. Biz ilk sevincimizi bütün kənd cəmaatınla bölüşdük. Hər birimiz xoş olduqda. Bu dünyada bundan gözəl bir arzu, niyyət ola bilərim. Kəndə qayıtmaq, kəndini görmək 32 il keçibdir. 30 ildən sonra nəhayət ki, biz kəndin azad olmağını eşitdik. Birinci Qarabağ müharibəsində itkin düşmüş 3 şəhid torpağa tapşırılıb. Onlar doğulduqları Göyçay rayonunda dəfn ediliblər. Mərasimdə şəhidlərin ailə üzvləri, yaxınları, ictimaiyyət nümayəndələri və digər rəsmi şəxslər iştirak ediblər. 32 ildir gözüm yolda idi. Bilirdim ki, gələcək. Çox şükür, sonra sabah günü gördüm, gözüm yoldan çəkildi. Birinci Qarabağ müharibəsi zamanı itkin düşmüş və şəxsiyyəti müəyyənləşdirilən şəhidlər Göyçayda torpağa tapşırılıb. Dəfin mərasimlərində rayon ictimaiyyətinin nümayəndələri, hərbçilər, şəhid ailələri və sakinlər iştirak ediblər. Şəhidlərdən İlqar Rəhimovla rayonun Müskürlü kəndində vida mərasimi keçirilib. Mən elə bil onu sağ gözləyirdim. Heç vaxt ölü istəməzdim ki, elə gəlsin. Həmişə deyirdim ki, sağ gələcəkdir. Yoldaşım elə gözlədi, onu dəyədə getdi rəhmətə. İl yarım Qazağın düz qırıqlıq kəndində elə bir topçu oldu. Oradan da qayıtdı, gəldi, dedilər könüllülər yığılır. Könüllülər yığında da könüllü getdi. İki qardaşı bir gündə yola saldım. Qardaş şəhid oldu. Murovdağ uğrunda gedən döyüşlərdə şəhid oldu. 30 ildir ki, anam, atam, biz, qardaşım, hamımız gözləyirəm ki, atam dözə bilmədi, həyatında, dünyasını dəyişdi, anam gözləyirdi bugünkü, çox sağ olsunlar ki, yəni gətirib öz kəndimizə dəfn elədik, mən özüm də, ikimiz bir həftədə getmişik, ikimiz də könüllü getmişik, axıra kimi də döyüşmüşük, 4 il mən olmuşam, 3 il 4 ilə yaxında olub, şəhid olub, itkin düşüb, bugünkü gün tapılıb gəlib. Birinci Qarabağ müharibəsi zamanı itkin düşmüş şəhid Səbihi Soltanov Göyçay rayon şəhidlər xiyabanında torpağa tapşırılıb. Çox vətənpərvər uşaq idi. Çox musiqi ilə, hər şey ilə vətənə həsr eləyirdi. Mahnılar yazırdı. Uşaqlıqdan hərbisi olmaq istəyirdi. Həmişə Naxçıvanskiyədə getdi 8-ci sinifdən. Atası görə bilmədi də. Atası rəhmətə getdi. Atası çox gəzdi, axtardı. Qürur hissiylə bu günləri bir oğlumu, vətən yolunda şəhid olan bir oğlumu dəfnində iştirak elədim və bu günlə fəxr edirəm. Vətənpərvər,
və çox cəsarətli bir oğlanlardan idi. Birinci Qarabağ müharibəsi zamanı şəhid olan Firuddin Hacıyev isə 30 ildən sonra Göyçayın İnçə kəndində dəfn edilib. 1993-cü oktyabrın 12-sində xərbi xidmətə getdi. Özüm çox yerləri gəzdim. Gördüm deyən olmadı. Bir çox şad oldu ki, axırı bu tapıldı, 30 ildən sonra tapıldı. 30 ildən sonra 6 bacı, 2 qardaş, 1 ana. Gözümüz yoldan yığıldı. Yəni bu xəbəri eşidəndə bu düzdür, kədərli bir gündür, amma biz sevinirik. Ki, bugünkü gün bizim gözümüz yoldan yığıldı. Şəhidimizi dəfn elədik. Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə şəfa versin. Prezidentimiz var olsun. Deputat Fazil Mustafaya qarşı sui-qəsdə təqsirləndirilən şəxslər növbəti dəfə hakim qarşısına çıxıb. Bakı Ağır Cinayətlər Məhkəməsində keçirilən prosesdə millət vəkilinin məhkəmə heyətinə ünvanladığı müraciət oxunub. Daha sonra şahidlərin ifadəsi dinlənilib. Milli Məclisin deputatı Fazil Mustafaya sui-qəsdə təqsirləndirilən Emin Əliyarov, Rəşad Əhmədov, Azər Sərizanov, Elşad Əskərov, Səbuh Şirinovun cinayət işi üzrə məhkəmənin növbəti iclası keçirilib. Bakı Ağır Cinayətlər Məhkəməsinin hakimi Elnur Nuriyevin sədrliyi ilə baş tutan prosesdə ilkin olaraq təqsirləndirilənlərin müdafiəçilərinin vəsadətləri müzakirə edilib. Zərər çəkən millət vəkilinin məhkəməyə məcburi gətirilməsi ilə bağlı vəkillərin vəsadəti təmin olunmasa da, deputatın prosesdə iştirak etməsi məhkəmə heyəti tərəfindən məqbul sayılıb. Buna etirazını bildirən zərər çəkmişin vəkili bütün məhkəmə heyətinə və təqsirləndirilən şəxslərin müdafiəçilərinə konstitusiyanın müvafiq tələblərini xatırladaraq müvəkkilinin prosesdə iştirak etməmə hüququnun olduğunu bildirib. Bundan sonra hakim Elnur Nuriyev tərəfindən millət vəkilinin məhkəməyə müraciəti elan olunub. Zərər çəkən Fazil Mustafa müraciətində siyasi fəaliyyəti haqqında məlumat verərək qeyd edib ki, bu terror aktı onun işgüzar fəaliyyəti ilə bağlı olmaqla yanaşı bir dövlət xadiminə və dövlətçiliyə qarşı yönəlmiş cinayətdir. Deputat eyni zamanda vurğulayıb ki, onun dini zəmində çıxışlarını İslam dininə qarşı təhqir kimi qiymətləndirmək cahillikdir. Millət vəkilinin sözlərinə görə, dini kontekstdə müzakirələr zamanı radikalizm və cahilliyə qarşı çıxışlar edib. Buna görə də zərər çəkən məhkəmədən cinayəti törədənlərə layiqli cəzanın verilməsini istəyib. Daha sonra təqsirləndirilənlərdən Rəşad Əhmədovun ifadəsi elan edilib. Digər təqsirləndirilən Səbuh Şirinovun elan olunan ifadəsində isə qeyd edilib ki, Azər Sərizanovdan Kalaşnikov avtomatını aldıqdan sonra onun təlimatına uyğun olaraq Fazil Mustafanın yaşadığı ünvana yaxınlaşaraq ona bir neçə dəfə atəş açıb. Dərhal hadisə yerindən uzaqlaşaraq bu barədə Elşad Əskərova məlumat verib və mən atəş açdım, qışqırdı, mindim maşına gəldim. Bilmədim, öldü ya yox, deyə bildirib. Bundan sonra hakim Elnur Nuriyev məhkəməyə təqdim olan sənədlərin tədqiqinə başlandığını proses iştirakçılarının diqqətinə çatdırıb. Belə, hörmətli tamaşaçılarımız, bu saata çatdıracaqlarımız bu qədər. Bizi sosial şəbəkə hesablarımızdan izləməyə davam edin. Qaynar xəttimiz isə sizi maraqlandıran və narahat edən mövzularla bağlı daim aktivdir. Həmçinin ekranda gördüyünüz frekansları yığmaqla Azerspace peki vasitəsilə bizi həm Avropa, həm də Asiyada izləmək mümkündür. Eyni zamanda kabel yayımında Aztelekom, Baktelekomda 10-cu, Sitinetdə 18-ci, Connect TV-də 2-ci, KTV-də analog yayımda 12-ci, rəqəmsal yayımda isə 22-ci kanalda. Ailə TV-də isə IP yayımında 8, rəqəmsal yayımda 17-ci, analog yayımda isə 31-ci kanalda bizə baxa bilərsiniz. Baku TV, ATV Plus-da da yayımlanır. Axtarış verməklə kanalımızı tapıb bizi izləməyə davam edin. Saat 12-də təkrar görüşənədək.